Təsəvvür edirsiniz, 100 sm dürüm dönər. Başlayırıq budunu və döş hissəsini sümükdən ayırmağa. İndi isə biz bunu bastırma edəcəyik. Birləşdiririk bir qaba. Bir böyük soğanı iri-iri doğrayırıq. Əlbəttə öz növbəsində duz, qara bibər, pul bibər, üdülmüş pul bibər. Başlayıb bunları yaxşı-yaxşı qarışdırmağa. Və bir saatlik soyuducuya qoyun ki, tam bastırma özünü tutsun. Dönər sayağı həmən bu toyuqları doğrayırıq. Bol-bol mayonez. Soğanı bu cürlə bol-bol qoyuruq. Bol-bol pomidor. Pomidordan sonra gəlir turşu xiyar. Doğranmış göyərti. Gözlədiyimiz toyuq ətimiz, toyuq dönərimiz. Dürmə halına salırıq. İndi isə ölçürük. Tüpbədiz 100 sm. Və həqiqətən də möhtəşəm. Baxın, çöldəki dönər bu yanda iş nədir?